Elə söz verdiyimiz kimi studiyamıza xalq artisti Cavan Zeynalını dəvət edirik. Cavan müəllim, sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Sabahınız xeyir əzizlərim. Xoş gördük sizi. Çox pozitiv bir insan. Nə gözəl insanlar bugün aparırlar bu verilişi. Nə gözəl. Cavandır. Mən də cavandım. Amma bu lap cavan. Cavandan da cavan. Təşəkkür edirəm. Xanım, necəsiniz? Təşəkkür edirik. Siz necəsiniz? Bu gün çox siz gözəlsiniz. Çox sağ olun. Bir qədər çəkilmişsiniz. Şəkilinizi sonra çəkərik. Bəli, mütləq və mütləq. Elə musiqi əsasında da selfie çəkdirə bilərik. Mən də istəyərdim ürəkdən mənim dostum, hörmətli bizim bəstəkarımız Polad Bülbüloğlu. Təbrik edirəm. Çünki bu çox böyük, bizim prezidentimiz çox böyük ona orden verdi, Heydər Əliyev ordeni. O ən böyük insanlara verirlər. Bəli. Yəni sənəti, Poladın sənəti çox yüksək səviyyə, neçə il. Biz onu ilə yaşıq. Yaşımız elədir. Amma mən demirəm, neçə yaşım var, amma hamı bilir Poladın neçə yaşı var. Siz daxilən çox zəngin insansınız, gənc insansınız. Görə, mən həmişə deyirəm ki, bilmirəm, pasportumu itirmişəm. İndi bilmirəm, mənim neçə yaşım var. Belə deyirəm, deyirəm, ha, və onda təzəsini istəmirəm. Özüm də istəmirəm bilməyin, neçə yaşım var. Sənətkarın yaşı olmaz ki. Onun yaşı onun musiqilərində, ifalarında da əzizim. Buyurun, meydan sizindir. Dünyanı uçup dolaşan kartal sende gözüm kaldı. Sönmüş gözüm tek alışan değilmemiş sözüm kaldı. Bəxtə bəxtdir bu zəmanə bəzən gətirmir naxışı. Nə yazılım qismətinə bilmək olmur nədir yaxşı. Düşmüsən qara borana gördün yaxşını yamanı. Ay aman, həyat deyilən bir ana dəyişmə gəl öz dünyanı. Mərdi çox, mərdi azdı. Qartalları aldadırlar. Yalançılar bazarında ayaman sərçələrdən utanırlar. Gəldi ömrün yetkin çağı. İndi bildim həyat nəydi. Səndən gərək quşlar şahı məğrurluğu öyrənəydim. Dağlar kimi qeyrətlisən müdriksən qoca qartalım. Ay aman, sən göylərin ümidisən insanlardan etibarlı. Ayaman, həyat deyilən bir ana
dəyişmə gəl öz dünyamı. Dağlar kimi qeyrətlisən, müdriksən qoca qartalın. Ayaman, sən göylərin ümidisən, insanlardan etibarlı. Təşəkkür edirik. Təşəkkür edirik. Sağ olun. Respublikanın xalq artisti. Xoşumuza gəldi. Necə xoşumuza gəldi? Əladı. Çox gözəldi. Cavan Məhəl. Belə ritmdir. Maşallah, Eldar Mansurovdur da. Mənim dostum uşaqlıqdan biz Qusiqacıyıda yaşayırdıq. O 5-ci mərtəbədə, mən 2-ci mərtəbədə. Hərdən gəlirdi futbol oynamağa bizi ilə. Amma utanırdı. Çox utanırdı, diyanırdı. Baxırdı biz necə futbol oynayırıq. Sonra yaxşı da futbol azarkeşidir, bilirəm. Bizim vuratarımız, vuratar var idi, onu əyaqla vurublar, əli də biraz travma oldu. Deyirəm, Eldar, gəl bir varotada deyandı, baş üstə, gəldi, varotada deyandı. Elə ləzzət, hələ heç kez bilməmişdi ki, bu bəstəkardır, bu. Gəldi də, deyir, mənim adım Eldardır, bizim heyətimizə gəldi. Ona görə mən əridən yada salıram bu, necə deyirlər. Xatirələri. Eldar mənim salamlayırıq, sabahınız xeyr olsun, Eldar mənim. Sabahınız xeyr olsun, deyirik və əlbəttə ki, bizim izləyir. Bu mahnının tarixi neydən ibarət idi? O yazdı o mahnını və çox oxuyanlar istəyirdilər o mahnını oxumağa. Sonra biri oxudu, gördü ki, alınmır. Çətin mahnıdır. O burada baxdı, sonra Səməd gəldi. Toy kralı, bizim dostumuz gəldi. O da xalq artisti. Gəldi, dedi ki, mən onu oxuyacaqam. Əla Eldar yazıyor. Başladı oxumağa, gördü ki, onda bir söz var, Eldar, ты на меня не обижайся, но bu məmlikdir. Onu cavan oxuya. Onu bu da deyir, cavan, gəl bir zəng eləyək ona. Bak, belə slucayn olur. Təsadüfdür, amma heç bir təsadüf elə belə olmur. Bunu bir zərurət doxurur. Təşəkkür edirik, çox gözəl ifadə. Və əlbəttə ki, bu ifadələr verilişimizin sonuna qədər davam edəcək, əziz tamaşaçılarımız. Bu dəqiqələrdə isə bayaq verilişimizin əvvəlində qeyd etmişdik. Bir qonağımız var, Ruhin İsmailov, gənc bəstəkar, onu dəvət etmək istəyirik studiyamıza. Bəli. Sabahınız xeyir. Xoş gəlmişsiniz, xoş gördük sizi. Xoş gördük. Buyurun, əyləşin. Necə gəldiniz, səhəriniz necə açılır bu? Çox əla, siz necəsiz? Təşəkkür edirik. Siz bir müddət Azərbaycan televiziyasında da çalışmışsınız səhərinizdə. Bəli, Mədəniyyət kanalının ilk musiqi redaktorlarından biriyəm yəni. Bəli, çox gözəl. Və hal-hazırda isə Türkiyədə işləyirəm. Bəli, hal-hazırda Türkiyədə yaşayıram, orada çalışıram. Yaradıcılığımı orada davam elətdirirəm. Məlumatlıyıq az çox sinəxinizdə. Çox sağ olun. Ümumiyyətlə, eyni zamanda bu bizim etnik musiqimizi, milli musiqimizi, kolaritimizi orada təmsil eləmək üçün varam. Nəinki orada bütün dünyaya açılmaq üçün inşallah. Əlimizdən gələn hər şeyi eləyirik. Özümüz adına, yaradıcılığımız adına. Və şərq alətləri belə bir layihəniz var. Bu, Sinetools deyilən bir Hollywood şirkəti var. Onunla mən müqavilə bağladım. Yəni, Sinetools firması Loop Masters və Freaky Loops dünyaca məşhur bu Sound FX-də məşhurdular. Bunlar bütün dünyanın Hollywood, əsasən Hollywood filmlərinin FX-lərinlə məşhurlar. Yəni, qorxu səsləri, belə deyim, bütün aksiyon filmlərinin səslərini filan. Səs effektləri. Bəli. Eyni zamanda bu şirkətlə mən müqavilə bağladım. Təsadüfən bir şey oldu. Yəni, mən çalışdığım şirkətdə Türkiyə təmsilçisi oradaydı. Bizim Utku bəy və Volkan bəy. Təsadüfən mənim Azərbaycanlı olduğumu bildilər və dedilər ki, biz istəyirik ki, şərq alətləri albomu eləyək. Yəni, bu da etnoton deyilən bir albom olacaq. Bəs biz necə eləyə bilərik ki, bu Azərbaycan instrumentləri də burada olsun.
Və mən də onun üçün açığı Bakıdayım. Bizim etnik instrumentlərimizi və muğamlarımızı burada səs yazmasını alacağım və bəstələrini götürəcəm. O albomu da dünyaya çıxardacaq inşallah mart-aprel ayında. Çox gözəl. Və mən tamaşaçılarımıza bir daha qeyd etmək istərdim ki, qonağımız Ruhin İsmayılovdur. O xalq artisti Arif Məlikovun tələbəsi olub və Bakı Musiqi Akademiyasının Bəstəkarlıq Fakültəsinin məzunudur. Biz bilirik ki, böyük bir uğur qazanmışsınız. Rüzgar filmi 2018-ci ildə yanvarında yazdıq. Və scoring deyilən bir məntiq var, görüntü üzərində musiqi yazmaq. Mənim üçün ilk təcrübə oldu bu və çox böyük bir təcrübə oldu. Bizdə isə fərqlidir bu. Yəni, çox təəssüf ki, bizdə film sektoru inkişaf eləmədiyinə görə. Yəni, yeni filmlər çəkilir, amma o filmlərin də müəyyən bir çox əksiyi var əslində də. Əslində, iş olan yerdə, bəli, müəyyən qədər kəsir olur. Amma əlbəttə, bugün Azərbaycanın gözəl filmlər çəkilir və elə bu Nabat filmini biz qeyd edək ki, bir qədər öncə və digər filmlərimiz festivallardan uğurlarla qalır. Sadəcə olaraq yeni tendensiyalar, gənclər... Yox, mən kommersiya filmlərindən əlbəttə bəhs edirəm. Yəni, Mədəniyyət Nazirliyinin nəzdində çəkilən çox gözəl filmlər var. Hətta dediyiniz Nabat filmi olsun ondan sonra. Yəni, festivallarda uğur qazanan bir neçə filmlərimiz var əlbəttə ki. Kommersiya filmləri olaraq mən nəzərdə tuturam. Ümumiyyətlə, film və serial sektoru tam fərqli və böyük iş tələb eləyən bir sektordur. Bəli, əlbəttə, çünki türklərin serial sahəsində çox böyük təcrübələr var. Azərbaycanda serial sənayesi, sahəsi, industriyası çox yenidir. Yəni, odur ki, müəyyən qədər sapınmalar olacaq, amma artıq həmin sektorda o serial sənayesi inkişaf edəndən sonra da yəqin ki, biz çox gözəl uğurlarımızdan danışacaq. Əlbəttə, mən də varım ona. Əslində, yeni bizim rejissorlar da uğur qazanmağa başlayıb. Yəni, Amerikada bir neçə rejissorlarımız uğur qazanmağa başlayıb. Onların mükafatlarını gördüm və çox sevindim. Ümumiyyətlə, mən eyni zamanda sizə təşəkkür edirəm. Ki, yəni, belə bir ərəfədə, belə bir gündə, belə bir vaxtda gənclərə dəstək olursunuz. Mədəniyyət kanalının rəhbərliyinə, eləcə də sizlərə çox dəyərli minnətdarlığımı bildirirəm. İnşallah daha böyük uğurlarla qarşınızda olmağa çalışacaq. Və bizim yeni seriallara da əlbəttə ki, musiqiləri bəstələyəcəksiniz. Olar, əlbəttə ki, olmasın inşallah. Təklif olsa, əlbəttə ki, razı olacaqsınız. Olar, əlbəttə ki, ne olmasın. Sizin Volkan Akçay'ın bir ifası var, Çark adlanır da. Səhrəmsə sizin bəstənizdir, doğru? Volkan Akçay var. Yəni, o mənim ilk etdiyim single albumundan ibarətdir. Bizim hal-hazırda bugün, eyni zamanda bugün bizim Netdim müzik kanalında, Türkiyənin böyük bir YouTube, 16 milyon abunəsi olan YouTube kanalında yeni bir mahnım da çıxacaq. Bu Survivor yarışmasının birincisidir. Səma Aydəmirə bəstələdiyim, eyni zamanda aranjmanını etdiyim bir mahnı duet şəklində olacaq. Volkan Akçayla çalışdığımız albom, bu mənim Türkiyədə olduğum ilk single çalışmamdır. Yəni, ilk Türkiyədə olduğum dönəmdə olan mahnıdır. Eləsə, biz də sevə-sevə izləyəcəyik və əlbəttə ki, bizim üçün bir fəxarətdir ki, Azərbaycanlı gənc bəstəkarın Türkiyədəki fəaliyyəti, filmlərdə müxtəlif musiqilər bəstələnsin və oran sənətçilər onun yaradıcılığına müraciət eləsin. Əlbəttə ki, bu bizi çox sevindirir. Mütləq və mütləq, əlbəttə ki, Mədəniyyət kanalının Azərbaycan televiziyasının qonağı olmağı təklif edirik sizə. Mütləq, mən bu kanalın qonağı deyiləm əslində. Kanal mənim doğma kanalımdır, ona görə sizə təşəkkür edirəm. Çox sağ olun, minnətdarım hər birinizə. Mən də inşallah böyük uğurlarından hər dəfə sizin yanınıza gələrəm. Təşəkkür edirik və şərq alətlərindən danışdıq. Mən bilirəm ki, yəqin ki, Azərbaycan xalq mahnıları üçün müəyyən qədər darıxmışsınız da. Çünki zaman-zaman olur, yəni ki, könlünüzdən onları dinləmək keçir və biz bu şansı bir daha sizə yaratmaq istəyirik və bizim qonağımız var, gənc istedadlı bir xanəndəmizdir. Muğam televiziya müsabiqəsinin qalibi Məhdun Məhmədov gözəl bir ifa çəkilməyəcək. Xeyr olsun, mən də ekran qarşısında əyləşən tamaşaçılarımızı salamlayıram, sizə salamlayıram. Thank you.
Təşəkkür edirəm Məftun, minnətdarıq. Təşəkkür edirik. Və biz əlbəttə ki, qonağımızı yola salırıq. Ruhum İsmailova, uğurlar arzulayırıq. Təşəkkür edirik, uğurlarınız uğur olsun. O söz verdiniz, uğurlarınızı bizimlə bölüşəcəksiniz.